Kulaklarını ne oldu? YouTube'da paylaşır ama. YouTube'da paylaşır. Sen abinden ne ses açar? İmtihandan sonra imtihandan sonra lazımcı adam beyni far basıyor. O gelinler tuttular üzerine toy girer. Ne oldu be? Paylaşırdım. Olsa paylaşırdım. Kendi lazım. Gel. Böyle şeyler de var chatte. Zayıf değil. Tüstüğüne ora vurur. Tüstü ne için de usta? Ha? Tüstü ne için de? Arları sakitleştirmez. Arları sakitleştirsen yoksa. Biz de təhlükəli yerə fikirmiş, elə ki fikirmişəm elə bil. Şey olanlar kimi. Asas biz uzaqlaşaq, ya biz vur deyil. Eşekdir yoxsa atdı bu. Elə baxır ki, bilmə, at satdı. Heyvan kimi üzümə baxır. Sən qorxmursan, sən bir də ürəklisən, gör nə. Şeydir, qatırdır, qatır. Aa, elə bir... Elə baxır ki, elə bir heyvan zatdır. Mal kimi üzümə baxır. Buradan oran keç. Maşallah olsun, canavar qaqaşlarımız var. Dostun kənddədilər deyə adları çıxmır. O oydur, o gedmiş. Buradan mən gedib keçəcəm də rahatda. Orada rahatda, baba, keçəsi yollar. Qəşək. Görün, mən keçə biləcəm. Bakıda qalsaq da köhnən canavarlarından bax. 12 ancaq atdı da bu atla fırlanır. İmtihanda yaxında özünü salasın işə, gəl, keç də. Demişdi ki... Kəndin ləzzəti bundadır. Asla-asla o tərəfdə yaşıllıqlar başlayır. Qutara bilərsən, hə? Gələ, gəl, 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 o tərəfə, gəl, o tərəfdən gedək. Qaç, qaç, qaç. Ürəkli, kənd uşaq oldum, belə də ürəkli gedir üstündən. Gözə, mən də gedirəm, başım, mən də qaza gətirdim sən, gözlə. Məsələn, baxdısa bu uşaq, baxışlarınla qoxdu, qaçdı, girdi içəri idi. Bir dənə, kameraya da elə bax. Bir dənə, kameraya da elə bax. Özə görsənmir, anonim qalsın. Eləmə, gözlə, gözlə, gözlə. Görünüz kimi. Aynen, bir dənə, bax ona, qıçsın, girsin. Baxışlarına bax, maşallah olmuş. Yatmış canavarımızda, çəkil də. Baba, yaxşı, sən bu canavar. Yatmış canavarımız var burada. Maşallah olsun, heyf ki, iki dən problemləri var. 2-3 günlük gəlmişəm deyə, əl vurmam, inşallah yayda bunu təzəliyəcəm.